Bugün bəz istiqamətlərdə müzakirələr apardıq. Birinci mövzu bu il Azərbaycanın COP29-a ev sahibliyi edəcəyini nəzərə alaraq bizim üçün çox əhəmiyyətli olan iqlim gündəliyi oldu. Bu, iqlim və iqtisadi məsələlərin paralel müzakirə edildiyi böyük konfransdır. Orada enerji resurslarının əl çatan olması, ticarət bariyerləri və əlbəttə Paris sazişinin yerinə yetirilməsi məsələləri müzakirə ediləcək. Biz burada həmkarlarımızla ekspertlər səviyyəsində daimi danışıqlar aparır, mövqeləri razılaşdırırıq.